Beynəlxalq Bakı Tango Festivalı çərçivəsində qala konsert keçirilib. Üçüncü dəfə təşkil olunan festivalda nüfuzlu beynəlxalq rəqqasların iştirakı ilə maraqlı şov təqdim olunub. Tango elə bir rəqsdir ki, onun milliyyəti yoxdur. Tangonun yeganə mənsubiyyəti onun yaratdığı hisslərdir. Beynəlxalq Bakı Tango Festivalında iştirak edən musiqiçi və rəqqaslar da öz alovlu rəqsləri ilə bütün duyğularını və hisslərini zala ötürürlər. 19-cu əsrdə yaranan romantik tango rəqsi Argentina mədəniyyətinin göstəricilərindən biridir. Bakıda keçirilən 3-cü Beynəlxalq Tango Festivalının da əsas məqsədi Argentina mədəniyyətini, musiqisini ölkəmizdə təbliğ etməkdir. Tango rəqsinə marağın artdığını bildirən Argentinanın ölkəmizdəki səfiri Sergio Gunella Bakıda 4 tango məktəbinin fəaliyyət göstərdiyini dedi. Qala gecəsi instrumental orkestrin ifası ilə başladı. Victor Hugo Villena, Lautaro Tissera kimi məşhur musiqiçilər 40-cı illərə aid tangoları təqdim etdilər. Çox sağ olun ki, burada bizimləsiniz. Hər birimiz festival boyu tango şovusunu səbirsizliklə gözləyirdik. Konsertdə bandoneon ifa olunur ki, bu da tangonun çalındığı Argentinanın milli musiqi alətidir. Bunlardan əlavə muğam musiqisi ilə tangonun sintezi olduqca maraqlıdır. Tangoda dinamika, məhəbbət hissləri üstünlük təşkil edirsə, muğamınızda daha çox fəlsəfi düşündürücü amillər var. Konsertin ikinci hissəsində klasik tango musiqilərlə bərabər Argentina, Gürcüstan və Rusiyadan olan professional rəqs cütlüklərinin də ifası oldu. Dinamik və bir o qədər də zərif hərəkətlərin ustalıqla təqdim olunduğu şovda ritmik tango melodiyasının muğamla sintezi tamaşaçılar tərəfindən böyük maraqla qarşılandı. Bizim üçün çox xoş idi ki, bir Azərbaycan musiqisi olaraq tango şovda, Argentina tango şovusunda iştirak etdik və inandırıram sizi ki, artıq bu bir neçə dəfə olmuşdu ki, bizim təcrübəmizdə, yəni Argentina musiqiçiləri ilə bahəm bir sintez yaratmaq, hətta mənə qismət olmuşdu keçən illəri Argentina ən məşhur tango ifaçısı Roberto Siri ilə Argentina Buenos Aires'də bir neçə əsər ifa etdim. Bu bizim Bakıda ilk çıxışımızdır. Heç vaxt burada olmamışdıq. Tamaşaçılardan müsbət enerji aldıq. Çox gözəl də dəstək oldular. Doğrudan da əla şou alındı. Burada olmaq, bu gözəl festivalda iştirak etmək çox maraqlıdır. Musiqiçilər də işlərinin ustalarıdır. 4 günlük tango festivalının sonuncu günündə 2019-cu ilin dünya və Avropa çempionları Agustina Piaccio və Maksim Gerasimov həvəskar rəqqaslara ustad dərsləri verdilər. Həzin tango musiqilərinin sədaları altında iştirakçılara bu rəqsin texnikası izah olundu. Tango sevərlərə rəqs edərkən düzgün qamətin saxlanılmasını, həmkarla təmasın əsas xüsusiyyətləri, ayaq hərəkətlərindəki incə məqamlar bütün detalları ilə göstərildi. Xavər Zahirova, Tofiq Ağayev, Cəfər Qasımov, Vəfa Qabalayeva, Mədəniyyət Xəbərləri.